Xəbər verdiyimiz kimi, Azərbaycan Respublikası Prezidenti İlham Əliyevin sərəncamı ilə Rövşən Çingizoğlu Nəcəf Azərbaycan Respublikası Dövlət Neft Şirkətinin birinci vitse prezidenti təyin edilib. Sərəncama əsasən, Azərbaycan Respublikası Dövlət Neft Şirkətinin prezidenti təyin olunana dək həmin vəzifənin müvəqqəti icrası Azərbaycan Respublikası Dövlət Neft Şirkətinin birinci vitse prezidenti Rövşən Çingizoğlu Nəcəfə həvalə edilib. Yeni Avaz.com Nəcəfin dosyesini təqdim edir. Nəcəf 1982-ci ildə Bakıda anadan olub. 1997-ci ildə Azərbaycan Dövlət İqtisad Universitetinin Beynəlxalq İqtisadi Münasibətlər Fakültəsinə daxil olub. 2001-ci ildə bakalavr, 2003-cü ildə isə magistratura pilləsini fərqlənmə ilə bitirib. 2007-2008-ci illərdə Dövlət Neft Şirkətinin təqaüd proqramı çərçivəsində ABŞ-ın Kolumbiya Universitetində təhsil alaraq İqtisadi Siyasətin İdarə Edilməsi Beynəlxalq Enerji Menecment və Siyasəti üzrə magistr proqramını uğurla bitirib. Əmək fəaliyyətinə 2001-ci ildə Azərbaycan Dövlət İqtisad Universitetinin Beynəlxalq İqtisadi Münasibətlər və Marketing Kafedrasında laborant vəzifəsində başlayıb. 2003-2007-ci illərdə İqtisadi İnkişaf Nazirliyinin İnvestisiyalar və Beynəlxalq İqtisadi Əməkdaşlıq Departamentinin İnvestisiya Siyasəti Şöbəsində məsləhətçi və baş məsləhətçi vəzifəsində çalışıb. 2008-2009-cu illərdə SOKAR-ın Sərmayələr İdarəsinin Sərmayələr üzrə Kontraktlar Şöbəsinin rəisi vəzifəsində işləyib. 2009-2010-cu illərdə İqtisadi İnkişaf Nazirliyində Xarici İqtisadi Əlaqələr Şöbəsinin müdürü və İqtisadi İnkişaf Nazirinin köməkçisi olub. 2012-2018-ci illərdə Azərbaycan İnvestisiya Şirkəti ASEC-nin icraçı direktorunun müavini və icraçı direktoru vəzifələrində çalışıb. Ölkə prezidentinin 2018-ci il 11 may tarixli sərəncamı ilə Azərbaycan Respublikası prezidentinin administrasiyasının innovativ inkişaf və elektron hökumət məsələləri şöbəsinin müdürü təyin edilib. Ölkə prezidentinin 2019-cu il 28 avqust tarixli sərəncamı ilə Maliyyə Monitoringi Xidmətinin İdarə Heyətinin sədri, 2020-ci il 11 fevral tarixli sərəncamı ilə İqtisadiyyat Nazirinin müavini təyin edilib. İlham Əliyevin 10 fevral 2022-ci il tarixli sərəncamı ilə Azərbaycan Respublikası Dövlət Neft Şirkətinin birinci vitse prezidenti təyin edilib. İqtisadiyyat üzrə fəlsəfə doktorudur. Üçüncü dərəcəli dövlət müşaviridir. Ailəlidir, iki övladı var.